Hal-hazırda biz Qəbələ rayonu Qırxatala kəndində 76 yaşlı Sabit Aynəvindəyik. Heykəltaraş mı deyək, həssam mı deyək, Ağsaqqal dayı yaxşı əl işləri ilə məşğuldur. Gördüyümüz qapının arxasında 30 illik əməyin bəhrəsi olan çoxlu sayda, çoxlu miqdarda çox maraqlı əl işləri var. Bizim məqsədimiz var əl işlərin lenti alıb, fəaliyyəti orqanlara respublikamızda bu işlə maraqlanmalı olan təşkilatlara onu göstərmək, Qəbələ rayonunda belə bir sənətkarın olmasını bildirməkdir. Gəlin, qapını açaq, Sabit ayının sərgisi ilə tanış olaq. Keç. Birinci başlayaq şəxsiyyətlər bölümündən belə deyək. Sabir dayı, bir-bir çox xahişliyik bu əl işlərin təqdimini. Birinci Nizami Gəncəvi. Nizami Gəncəvini bu əsərləri başlayanda ilk əsərim demək olar. İlk əsər. Nizami. Ondan sonra axışış mövzusuna. Tələsmə, Sabir dayı, tələsmə. Nizami Gəncəvini götürərlər. Nizami Gəncəvini. Burada nədən istifadə olunub? Burada rəhlərdən, nədən? Yalqız ağaç rəhlərdən. Hamısı təbii rəhlərdən. Təbii rəhlərdən. Yalqız təbii rəhlərdən məndə. Ağacı rəhlərdir. 30-a qədər ağaç. Bu rəhlər deməli, hər biri bir ağaç. Bir ağaçdandır. 30-a qədər ağaç yerindən istifadə edirəm. Hər bir şəkildə. Hər bir şəkildə bəli. Müəyyən qara xətlər, müəyyən gözdə təxminən 10-15 dənə ağaç yerindən istifadə edirəm. Tək bir gözdə. Belə-belə... Bu əsərdə neçə ağaç növündə istifadə olunur? Bu əsərdə təxminən bir 10-a yaxın ağaç növü var. Ərəzində başqa-başqa rəhlərdir. İkinci Atatürk növüsüdür. Atatürk'ün? Atatürk, yenə də həmən ağaçdır. Nisbətən cavan vaxtıdır. Cavan vaxtıdır. Vayeni formadadır. Hərbi formadadır. Hərbi formadadır, bəli. Bunu neçənci ildə hazırlamışsın? Bunu təxminən bir 10 ildən bu ildə bunları hazırlamışam. Hə, 10 ildən zübəri. Bu yana, bəli. Üçüncü? Yenə Nuru Paşadır. Türk sərkərdəsi, Nuru Paşadır. Bizi Azərbaycanın xiləskəri demək olar. Bəli. Nuru Paşadır. Azərbaycanın xiləskəri. Bəli. Budur, bu dahi bir insan. Bu da Türk xalqına olan sevgi, məhəbbət, ümid, istəyibin bir nümunəsi. Üçüncü, Nizami Gəncəvi büstüdür. Bu şey heykəltaraşlıq əsəridir. Bəli, başqa-başqa mövzulardır, bəli, düzdür. Büstü, elmə ağaçlardır. Buranı da borç saxlamışsınız ki, bu... Daxilə baxmaqdan əsəridir. Ki, həqiqətən əymələrlə. Əymələrlə, bəli, ağaçdır. Yonma döyül, deməli, əymə. Əlmələrlə, hamısı əlmələrlə. Bu da təbii rəhlərlə. Təbii ağaç rəhlərlə, hamısı. Üçüncü, Atatürk'ü. Buna təxminən bir dənə artıq əlləşmişəm. Bu artıqlər hamısı ağaçlardır. Bu kiyləri təbii rəhlərdir. Təbii rəhlərdir, hamısı ağaçlardır. Bu artıqlər çox əziyyət verdi mənə. Bura Atatürk'ün deməli biraz qocalan vaxtlarıdır. Saçını ağarmış vaxtı. Saçını ağarmış vaxtı, itək vaxtıdır daha doğrusu. Atatürk mövzusudur. O da Atatürk'dür. Bəli. Bu yenə Atatürk'dür. Bunu Türk səfirliyinə getsəm Allah qoysa, Türkiyə səfirliyinə hədiyyə aparmaq. Allah qoy, o niyyətlə hazırlamışam. Amma bunun nəsə bir bunu hələ tamam. Alminium lövhəyə işləmişsən də. Bəli, alminium lövhəyə işləmişsən. Alminium lövhənin içində. İçərisindən, bəli. Üstəyi də Qurani-Kərimdən, o Qurani-Kərimdən ayədir. Qurani-Kərimdən ayədir, bəli, bu da ağaç rəhlərdir. Bu da hamısı ağaç. Hamısı ağaç rəhlərdir, ağaç. Təbii rəh yox. Kəsilib salınmalıdır. Hamısı təbii rəhlərdir. Babalı kəsilib araya salınıb təbii rəhlərdir. Belə bir mövzu, elmələr hamısı ağaçlardan elmələrdir, belə. Sonra baxmışam, görən mənzərə işləmək olur mu ağaçlar? Köhnə Bakıdan bir mənzərə. Bəli, mənzərə işləmək olur mu? Görmüşəm ki, alınır. Köhnə Bakının mənzərəsi tam ağaçlarla. Alınır, bəli. Burada məscid görsənir, uzaqda məsələn qala kimi görsənir. Bəli, belə bir... Axışı çox əla. Keçək tərəfə. Sonra burada qaladır. Yəni, başlayaq qaladan.
qaladır. Bu qala təxminən 4-5 mərtəbə boyunda içəri daxil. Müdafiə qalasıdır bu. Müdafiə qalası. Bəli, ən kəsiyi var burada. Burada çox yollar da buradan belə baş verir. Buradan bu yolu lift kimi buraxırsan aşağı. Buradan pləkən düşür aşağı. Burada düşür aşağı. Burada pləkənlə çıxırsan baş verir. Keçid buradır. Pləkənlə. Buradan. Bəli, pləkən çıxır. Buradan. Pləkənlə çıxırsan. Pləkənlə görürsən. Yuxarı çıxdıqdan sonra. Saldatlar qalxdı yuxarı əskərlər. Bəli, buradan. Pləkəni qaldırır yuxarı. Bağlayırsan. Buradan giriş bağlanır altına. Bağlanır aslında. Buradan girirsən amma yuxarı qalxan yer yoxdur. Giriş bağlanır. Bağlanır. Burada da mövqe tutulur hərəsi bir yerdə. Qalanın müdafiəsi üçün. Müdafiə üçün, müdafiə qalası. Müdafiə qalası. Bura samavar. Samavar. İndi buna su töküyü, su da saxlayır. Bəli, su saxlayır. Bu bir, bu lüləyi qədər hamısı mövqe, hamısı adı gəlir. Açanda su gəlir. Su gəlir. Bura daxilidir. Samavar içi. Bu da çıxır mı? Bu da çıxır, bəli. Hə, üstünün çayniki də var mı? Bu da yəqin ki. Bəli, çayniki də var. Bu da açılır. Açılmır bu. İstənib, deyəsən, bəlkə zərəli qırır. Açılır, açılır. Açılır. Sonra bu da... Su səhəngi. Su səhəngi. Bunun içində sökmək olur mu? Lüyün, bəli, lüyün deyirlər, su səhəngi deyirlər, nə məhəli belə. Buranı da bir ilan başı kimi, nəsə bir şey. İlan başı kimi su tökülür, gəlir. Bu da yenə çarşıqadır, Əlbəkidir, içində bizim ulduzumuz. Əlbəkin ortasında 800 gün. Günəş şüalarıdır. Şəxsəsiz, ortada da 800 gün ulduzumuz. Qırmızı. Bir də belə bir qəhvədan deyək, nə deyək? Bu da belə bir şey. Hamısı da yenə nəsə belə bir şey. Ağaçlardan hazırlanır. Üstündə gül naxışları. Çox gözəl, çox maraqlı. Layihəsi özündən, hər şey özündən bu. Bunun layihəsi özündən. Öz fantaziyamdan. Öz fantaziyamdır, layihəmdir. Meşit modelidir. Meşit modeli. Bunu belə bir bu şeylə inşa eləmək olur. Bəli, bu inşa eləmək olur. Bəli, girmək mümkündür. Tübün mümkündür də olur bu, hasar şeydir. Kümbəzləri, minarələri, hamısı öz yerində. Meşit modeli, ona görəm. Sonra keçək Qlobus. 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 İl yarım, 2 ilə yaxın bunda yerləşmişəm. 2 ilə yaxın müddətdə hazıram. Bəli. Bütün dövlətlər öz yerində. Bütün dövlətlər, Afrika qitəsi. Hamısı da ağaçla eyni. Rusiyadır, nə bilim Çindir, Monqolistandır. Okeanlar öz yerində. Azərbaycan var mı burada? Azərbaycan var, bəli. Azərbaycan geniş Azərbaycandır. Şəhərlər, Xətaydır olan geniş. Bütün Azərbaycan. Bütün Azərbaycan, bəli. Bunda deməli belə çıxır ki, burada Ermənistan yoxdur. Ermənistan xeyir. Tarixi torpaqlarımız olduğu üçün. Özümüzdədir, bəli. Hamısı. Bütün Suriya, Türkiyə, hamısı var. Səudiyyə Ərəbistanı. Məkkənin Mədinəni salmışam. Məkkə Mədinə öz yerində. Məkkə Mədinədir. Nə bilim Sudandır, nə bilim. Hər şey var. Hər yer, ayrı-ayrı, hər bütün şey. Konguya tam var burada. Amerika qitəsidir bu deyil. Braziliya buradadır. Kanada buradadır, düzdür. Bu Antarktida öz yerində. Hər bir şey öz yerində. Bu Atlantik okeanıdır. Bura Avropada. Avropa, ha. Bütün Avropa dövlətlərində öz yerindir. Fırlanır bu belə. Bəli, fırlanır. Yandan görünüşü də bir ayın görünüşüdür. Ay, bu ay babanın üzərində yer yığılıb. Bura bizim bayrağımızdır. Bu nədir? Bu da ağaç kökünün. Ağaç kökünün üstündə nədir, köbələk bitib, köbələk. Ağacın üstündə bitmiş köbələk. Tam təbii. Bəli, köbələk. Heç nə əlavə olunmuş. Heç bir şey əlavə olunmuş. Bir sifəti mən qonub burada ağacın üstündən almışam. Belə bir sifir almışam. Ağac sözüdür, köbələk. Bitmiş köbələklərdir. Çox qəşəng, çox maraqlı. Bu balaca əqrəbdir, nədir? Əqrəbdir, bəli. Bu da əqrəbdir. Bu tam təbii kökdür, ağaçdır. Təbii kökdür, bəli, ağaçdır. Üstündə bir balaca düzəlişlər gedib, tam təbii ağac kökü.
Belə baxırsan, əqrəb oxşuyur. Bu da yenə fantastik bir... Öz fantaziyon məhsulu. Fantastik ilandır, əcəha. İlanın üstündə qalxıb oturub, elə bir ki... Hə, bu ilandır, bəli, belə. İlandır. Bu da bir nəsə bir əcəha, bir vəhşi bir canlı. Canlıdır. Üstə bu qalxıb. Da ağaçdır hamısı. Bəli, ağaç köklərdir. Təbii ağaç kökü. Bəli, bəli təbii ağaç köklərdir. Məyyən başda ağızının açılması. Düzəlişlər. Bir buyurun mənə verilmişəm, biri istəyirdi. Belə şeylər iləmişəm, bu ağızı da bir dişlərim. Mənə öz fantaziyonun məhsuludur. Bu da yenə əcəhə. Bu da yenə həmin canlı bir div nədir deyək. Əcəhə deyək, əcəhə deyək. Bu da çaqqal dişləridir, adi dişlərdir. Dişlər çaqqal dişlər. Çaqqal dişlərdir, bəli. Salmışam, elə bilə, bu başı özüm əlavə eləmişəm. Üstündə də adamlar var, burada döyüşdür. Üstündə də adamlar bunu öldürmək məqsədi ilə. Məhvələmək məqsədi ilə. Girişiblər döyüşə, onun da qılıncı vurubdu başına, bu da ağzını açıbdı, yəqin ki, qışqırır. Kömək gözləyir. Bu da dinozaurdur, nə bilmədir. Dinozaurdur, bəli, bu tam dinozaura bənziyir. Bəli. Tam bu hamısı deməli, ağaç köy, heç nə ləv olunmuyor. Heç şey ləv olunmuyor, xeyr. Bir gözlərin dindiğini dedim, mən yonmuşam məyyən. Hə, buranın böyləcə düzəlişi vermiş olsun. Məyyən qədər düzəliş yaparım. Bu da yenə də... Bu da təzə tapıntıdır, köşdür. Nəsə bir əzaib bir canlıya bənziyir. Su heyvanına bənziyir bu eləmin. Suyun dibində zədə belə şeylər çox olur. Suyun dibində belə şeylər çox olur. Keçək bura. Sonra bu dindiğini işlətmişdir. Görsədəlib, keçək bura. Burada, bu da ağaç kökü deyil. Ağaç kökü deyil. Belə bir figurdur. Adamdır. Bunu mən çapdım. İnsan figuru. Oturmuş vəziyyətdə, əllərin göyə açıb. Bədənə nisbətən bu başı mən əlavə elədim. Bədən var idi, baş yox idi. Bədən vəhşi fason deyə. Bu başı ilə dəşi fason... Qədim əcdadlarımızdır da bu, keçmiş olanlardan. Çox keçin. Oturub, əlin açıbdı göyə, Allaha yalvarır və yaxud da nəsə arzulur. Ya... Bu da belə... Zürafədir. Zürafədir. Ağaçdır. Başımı mən əlavə eləmişəm, qalan hamısı təbiidir. Tam zürafəyə də oxşuyur. Zürafədir. Bunlar hamısı deməli, hamısı müxtəlif heyvanlar. O təbii çıxara çıxarır. O yəni siz hazırlamamışsınız. O yəqin haradansa tapdınız. Tapmışam, onu hazırlamaq niyyətindən gətirmişəm. Başınızın ağacından. Özün ağacdan hazırlamaq. Belə niyyətindən gətirmişəm. Onda təzə tapmışsınız, da mı? Yox, elə vaxtı. Məşğul olmamışam bunlar. Göyərçin, sülh quşu. Sülh quşu. Tam təbii formada. Əlmə ağaçlarla, iki boşdur. Hamısı əymələrlə. Əymələrlə, iki boşdur. Rəng işləməyib, yenə də hamısı təbii rənglər. Təbii rənglərdir. Bu da basketlərin itləri. Belə bir itdir. Ağaçdır, yalnız ağaçlardır. Çox maraqlı, çox, çox, çox. Bu da cüyürdür. Dağ heyvanıdır. Dağ heyvanıdır. Yatır dağda. Bu da şinqaçıqlardır, oynayırlar. Hamısı insan figurları. Şinqaçıqlardır, bəli. Özlərlə. Hamısı da ağaç, təbii ağaçlar. Təbii ağaçlardır burada, yarıdır. Başqa heç şey, heç nə yoxdur. Özün heç nə artırmamışsan? Yox. Artırma belə ki... Düzəliş eləmişsən, deyil mi? Düzəliş eləmişəm, bəli. Mənim qədər düzəlişlər var. Bu da gələ ağaç köşüdür. Düzəliş ağzını dərinləşmişəm, dişləri qoymuşam, mənim boynu... Nəsə, acayib bir, qorxulu bir vəşi heyvan. Vəşi heyvandır, bəli. Vəşi bir canlı deyək, heyvan deyək, bozqurt. Bozqurtun emblemasıdır. Türkün xiləskarı bozqurt. Bəli. Bu tam bənziyir, tam bozqurt. Bu da qırqoldur. Qırqol gəlib, deməli, burada biz belə başa düşük ki, oturubdur nəsə bir canlının üstündə, amma xəbəri yoxdur. Xəbəri yoxdur, bəli. Xəbərsiz oturub canlının üstündə. Bu da yəqin ki, bunu vurmağa, saçmağa... Saçmaqdan ötürü hazırlaşıbdır.
Koyaq bura biraz yaxşı düşsün. Burada ağaçdır gene can təbii ağaçdır. Təbii ağacın kiçik bir formasıdır da. Belə gene də təbii ağacı bəli. Elə bir ki iri bir ağacın kiçik modelidir bəli. Tam təbii ağac. Dağda bitən böyük ağacların kiçik forması. Bu da əcayib qəraib bir canlı. Canlı bir vəhşidir. Bu da hamısı ağaç, ağaç heç nə əlavə olunmuyor. Tam tapıntıdır da bunlar. Bəli, tapıntıdır. Bu, məsəl bu, elədir ki, bir qənədim mən əlavə eləmişəm. Bunları axtarmaq üçün mənə bunu qədər baxmadım. Bir qənəd istədi. Bu qənədi buna bənzər axtarmaq üçün neçə aylarla mən bunu axtarmışam. Amma tapdısan, əsas odur ki, tapdısan ki, bu buna bənzəsin. Bəli. Bura quyruq qoymuşam. Belə baxanda heç nədə hiss olunmur ki, orada nəsə əlavə var. Əlavə var, bəli. Tam uyğun, tam təbii. Bu qənət var idi, amma bunu özün hardan tapdınız? Bax, bunun özü. Bu çaylardan, yalnız çaylardan. Mən gəzintiyə çıxdım. Dağdan sel su gətirən ağaçlar. Çaylardan, çaylardan. Yalnız çaylar. Bunun indi izahını verək nədir? Sonra əyani şəkildə işlədib baxaq. Su dərmandır. Suyu bu çay, bu dağdır belə başa düşürəm. Bu kənddir bura nə tərəfdən? Dərman kənddə də dərman quraşdırılır. Dərman quraş, bura suyu tökürsən. Burada su bakı da var, dağın arasından su gəlir, tökülür gəlir, bura. Başlayır dərman işləməyə. İşləməyə. Burada su dingidir, şəltik deyilməkdən. Bu keçmişi bir şeydir, qədimi. Təxminən 50 il bundan, 55-60 il bundan qabaq bu remontunda işləmişəm ben, remontlamışam. Özünü? Özün, bəli. İndi də həmən şeyin burada modelin yaratmışam. Modelin yaratmışam. Burada da hemen şey, suyu tökürsen, yine dağlarla akır gelir. Bu kapandıyla bir, bu da bir. Bu nerede bak, bu işleyir, su demeli buradan gelir. Bura tökülür. Buradan gelir su, bura tökülende, bu başlayır işlemeye. İşleyende kollar kalkıp düşüp, kollar da başlayır düğünü döymeye. Böyle bu fırlandırsa, bunların su töküp bakmak olur da şimdi. Ne yapalım, bakacağız. İndi bunların təhsəkətləri var. Bunlar pərdir. Pər. Din yoxu deyirlər buna. Hə, din yoxu. Din yoxu. Şapalaqdır. Bunlar hamısı. Şapalaq. Sonra bir də bunlar basalaqdır. Şapalaq, basalaq. Bu şapalaqlayıb, bunu götürür, qapalaqlayır. Bu da belə, bəli, qalqırır. Bunların ayrı-ayrı adları var. Düyü də onun altında qalır orada. Qalır orada, əzilir. Keçir o tərəfə. Yığıb götürüb gedirsən. Buradan da yığırsan, bu uzun qulağa yükləyirsən. Aparıb gedirsən. Aparıb gedirsən kəndə. Kənddə mənzərə, dağın ətəyi. Deyək, kişinin həyəti evi buradadır, həyəti də var. Ağaçlar, hər bir şey öz yerində. Dağın ətəyində də yenə həyətlər, binalar, evlər və böyük bir dağ. Yaşıllıq. Yaşıllıq, gül, çiçək, hamısı var. Bəli. Bu da ağaçlardır. Ağaçlardır, iri ağaçlardır. İri ağaçlardır. Bu da damıdır, böyük bir ağaçlardır. Burada ən kəsi saxlamışam ki, bu görüşsün. İşləyəndə görünmək üçün. Ən kəsikdir buralar. Bunun üstünü açmamışam, məsəl görünməsi üçün. Bunların üstü örtülü, kapalı şəkildə. İndi görünməsi üçün üstü açmamışam. Görünməsi üçün üstünü açmamışam ki, görünsün. Modern. Bu belə. İndi keçək orada müzik alətləri görürük, o yanda. Orada tarlar, zatlar var. Onları da bir baxaq, təqdim edək. Bir saz çalan ansambl geldi Tırzı'da. Saz çalanda dedim ben o sazdan düzeldirim. Bu zaman ben daha koydum. Düzeldirim ben de. Tamam. Dedim ben ki düzeldirim. Dedim bu meydan bu şeyden düzeldir. Dedim baş üstte. Ondan başladım. Ağzına düştüm bunların hamısını düzelttim. Bir hafta bunu düzeltmişim. Bir hafta içinde bunu düzelttim. Eğmelerle düzelttim. Hamısı eğmelerle düzelttim. Bir hafta içinde. İndi buna sim de koymak mümkün değil mi? Her şey mümkün, her şey. Burası simi koymak. Çalan yok, çalan. Sen yalnız çubuk elerden şu düzeltebilirim. Düzeltmem olur böyle. O birisiler. Bu da tabi gene adi formada tabi. Bu yonma sülüğüne düzeltmek lazım. Böyle, bu yonmadır. Bu içi de boştur. Boştur. Çok yüngürlü görsüz, bakırsız. Çok yüngürlü. Tarzı tarzı, nə sər səs verir, nə sər çalır bilmirəm. Bu modelin də tarzı bir modeldir. Bu da kəmankardır, bu mazayka
üslubunda yığılma. Mozaika ilə yığılma. Romplarla. Hamısı bu soklar ağaçlardır. Ağaçlardır, hə. Müxtəlif bunu, rənglər. Müxtəlif rəngdə demək olardı. Bu belə də müxtəlif rəngdə bir rəngdə yox ki, 8 yoşar ulduzu da var. Müxtəlif rəngdə. Bunu daha doğrusu daha yaxşı bəzəmək olardı. Bunu bildilər ki, mən televiziyadan zəddən eşitmişəm ki, tut ağacı səsi yaxşı verir. Onun üçün buna başqa rəng vurmadım. Tutdu, tut ağacı. Tutdu ağacı. Nəndi, amma... Çəkisi nə qədərdir bu? 400 qram. 400 qram. Bu bol da deşikdir. Bu da bir dənə. Bu başları bu da deşikdir. İçi boşdur. Boşdur, bəli. Bunlardan hamısı əymələrlə. Əymələrlə dəmişdir, bəli. Bu da yenə əymələrlə tardır. Hə, bu tardır amma başqa üsullarla yığılmaq. Bunlar hamısı əymə ağaçlardır. Əymə ağaçlar. Yonma işi deyil. Yox, yox. Bu da içi boşdur. İçi boşdur, bəli. Bol da boşdur. Bu da bol da boşdur. Bunda da bol boşdur. Tarla... Fərqi odur ki, o yonma ilə hazırlanıb, bu əymək ilə. Bu, qollar boşdur, burada da, burada da. Amma o tarlarda qollar dolu olur. Sən yüngül olması üçün biraz... Yüngül olması üçün, bəlkə də səsə də fərqi olmuş ki, bunun nə mümkün var. Belə. Usta, indi gələcəkdən nələr planlaşdırırsan? Şərait olsa, imkan olsa. Gələcəyi daha yoxdur, qardaş. Başardı, mən çox şeylər özümdən fark edirəm. İdeyalarım hamısı gedir, mənlə gedir. 76-77 yaşım var da mənim. Ondan sonra işləyirəm, yenə dayanmıram. Amma... Ürəyində nə sözüm var? Aparıq gedirəm. Nə sözüm var bu? Hamısını aparıq gedirəm özümdən. İdeyalarımı fark edirəm. Şah əsərimi yaradamadım. Nə edir, nə yaratmaq? Şah əsərimi bir şəhər salmaq fikrindeydim. Bu modellərdə? Bəli, belə bir şəhər. Hər şey içərisində, təxminən bu xalça boyca bir yerin üstündə. Bir mini şəhərin modeli. Bir şəhər modeli, qədim şəhər, qədim bir şəhərin kiçik bir modeli. Belə bir ideya aparıb yerim. İndi belə çıxır ki, şəraitsizlik üzbatından. Dün şəraitsizlikdən dəlir, dün şəraitsizlik. Heç bir şəraitim olmayıb, heç bir... Gəlin, Allah haqqı, bak, bütün bunları neçə müddətində hazırlamışsın? 30 ilə yaxındır, təxminən bilirəm. Hələ, haradasa bunlar nümayiş olunur mu? Bir iki kərə gəldilər, aynıstan gəldilər. Televiziyalar? Hə, televiziyalar. Gəldilər, baxdılar, çəkdilər, apardılar, getdilər, elə o gecəndə getdilər. Başqa heç bir dövlət tərəfindən? Yox, heç bir şey yox, yox. Hətta bəzən Allah, indi Allah şükür var, indi biraz imkanı, ona baxanda imkanım var, kriya almağa da gizim çatır. Allah elə vaxtlar olub, kriya almağa imkanım olmayıdı. Amma yenə də işləmişsən. Amma işləmişsən. Amma işləmişsən, dayanmamışsən. İdeyalar ölməyə qoymamışsın. Ölməyə qoymamışsın, bəli. Nə qədərsə nail olmuşsan, bilmirəm. Çox şeylərə nail olmuşuz. Biz ki, burada arısqal bir otaqda qalıbdır bunlar. Bəli. Bunlar dövlət səviyyəsində. Qışda çöldə işləmişəm mən hər çöldə. Soyuqda? Çöldə, soyuqda, bəli. Deyək, iki saat, bir saat. Şərahatsizliyiz var. Yox, şərahatsizliyiz və Süleymanda dərdiyəm var, oradadır, hər şey oradadır. İndi sizə təklif olsun ki, bunu çıxardaq, nümayiş elətdirək, Respublikamıza, dünya miqyasında. Başınlar, üləşkinlər dəyək. Mümkündür mü? Mən dəfələrlə istəmişəm ki, ilədələr, heç şey... Qalıb evdə? Heç fikir verən yoxdur mənə. Nə bilim, bəlkə də qaha yaxşı idi, qaha gecdə olardı. Fikir verən olsun. Hələ gecdə öyüdü, inşallah olar. Hə, gələk də, nə qədər. Dayı, bu işlərdə sənə uğurlar, qolbu boşaltma, sənəti tamam elətdir. Sağ olun, çox sağ olun. Elə belə... Biz də çalışarıq öz növbəmizdə müəyyən təşkilatlara deyək, müəyyən qurumlara deyək, sənə bu əsərlərimi çatdırmaq, tanış eləmək. Yəni, öz fantaziyaların əsasında yaradılmış əsərlərdir bunlar. Heç biri harasa konkret, harasa modeli deyil, öz fantaziyanın məhsulları. Bunları, abi, sən qışda evdə hazırlamışam.
oturduğum yerde. Uşaklar, dəvələrim də əmələ gəldi, onların yerindən yoksa özü hazırlayacağım. İşləməyi. Su gəlir, tökülür oradan, dərmanın daşın fırladır. Buradan da su axır, yenə gedir çaya. Bəli. Yavaş, yavaş, daşdır. Böyük dərmanın kiçik modeli. Su dərmanı, dədə baba dərmanımızdır, su dərmanımız. Bəli, dəniz. Bizim kətdə də var idi, dəniz. Bəli, var idi, bizim kətdə var idi. Doğru izlə, dəniz var idi. Onun köhnə kişilər yaxşı bilər. Bunu sağlamaq üçün burada da şimdi suacaq deyirlərdi, suyu buradan götürüb, burada düzeltmedim bunu. Bu, burayı kəsirsən, buradan yana axır. Oradan axır, gedir çaya. Çaya, ha. İndi o bir suya, o bir suya baxaq, o bir suya görək. Bu neydi bunadır? Su dingi. Su dingi. Bu çeltik döyən da, öyle mi? Bəli, çeltik döyən. Bu da yenə su axır, gəlir, tökülür, dingi başlayır işlətməyə. Dur. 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 İşimi bilirsin işleme. Düğün döyür orada. Gel, tak. Darbı da pastayanı soğurur ya. Sen deyin. Havalı, valla havalı. Bu ne kadar müddet hazırlan programı da? Bunu ilden artık yerleşmişim. Bir ilden artık bunun üstünde işlemişsin. Bir tane bu dingi. Bir ilden artık işlemişim. Ve bunu değirmen? Gene değirmen, 5-6 ayda buna gidiyor. 5-6 ayda buna gidiyor. Ömrümüzün 30 yılı gelip bir biraz bu işlere. Belli. Ben bularla nefes alacağım, ben düzgün çıkmasam. Bularla, nefesim bularla alacağım. Ne deyirler saat, ne bunlar, diyen yok. Harasa bir yere tokmuş şekilde geçirseler. Sergi formatı mı? Ben diyeceğim, dosya kalsın. Satma sohbeti yok. Yok. Bir sergi kim mi? Sergi kim mi? Çok yaşlı.